Zaur. Nə danışırsan sən? Başın xarab olub, nə oyun oynayırsan burada? Oyun çaytmıram. Nişanı qaytarmaq istəyirəm. Qələt eləyirsən sən, nişanı qaytarırsan. Öz başını zatsan, bəyəm. Oyun çıxartır burada mənim üçün. Oyun nə çıxardır, e? Düz deyir də uşaq. Nədir? Evlənmək istəmir, hə? Sən köz. Elə sən sən onun başını dolduram. Heç kəs mənim başımı doldurmur. Firəngizlə mən də alınmır. Bir-birimizi bədbəxt eləməyəcəyik. Ada, nə olur Firəngizə? Gül kimi qızdır. İndi küsmüsünüz, barışarsınız da. Ayda, ana, bəsdir da. Bu yaşayacaq, onunla sən qalmayacaqsan. Bədbəxt eləmə də uşağı. Qələt ölür. Öz başına zatdır bəyəm. Məndə də günah. Bıraxdım səni, açan getdiyin, açan gəldin, xəbərim olmadı. Sən mənə aliyyə ilə düşmən eləmək istəyirsən? Bura bax. Bu söhbəti burada eləmişik. Burada da qalıb. Beş dostumuz varsa, yüzə düşmənimiz var. Mən hələ sənin atı o demirəm. Atın bilsə evi başıva çevirər. Ay qız! Səsini çıxartma, boğaram səni. Cingırın da çıxmasın. Mən neynədim, elə gedib gəlib mənə ilişirsiniz. Başlandı daha yenə. Qulaz. Bu söhbət burada qaldı. Mən o söhbəti eşitməmişəm, atan heç eşitməyib. Nəyi bilməməliyəm? Nəyi bilməməliyəm? Nə olub? Təxminə mən buradayım. Çox. Evin qabağında. Nə olub? Cabirə nəsə olub? Yox, Cabirə heç olmayıb, hər şey qaydasında. Maraton. Onda bu vaxtı sən hara vura ara. Dəminə. Bu nə sualdır? Harada olmalıyım ki, işdə olmuşam da. Sən işdə olmamısın. İlk dəfə zəng gəl. Mənə dedilər ki, sən bu işdə olmamısın. Nə baş verir? Sən nə demək istəyirsən? Mən nə demək istəyirəm? Nədir bu? Mənim sırğandır da. Nə olsun ki? Heç nə olsun ki, sənin sırğan mənim bağımda tapıldı. Və? Keçən dəfə səninlə bağda olanda düşüb də yəqin. Mən də elə fikirləşdim, amma sonra yadıma düşdü ki, sən mənim bağımda olanda sənin qulağında bu sırğılar yox idi. Nə baş verir? Nə olub? Nəyi bilməməliyəm?
Yenə neyini bu üz qarası? Səninki də ancaq məndən olsun. Səndən soruşuram, Zivər. Nə olub? Danış da. Ata. Mən... Anama da dedim. Sənə də deyim. Maşını vurub. Maşını vurub. Maşını vurub? Hə, hə. Çox əzələyib. Yox, biraz qabağı çızılıb. Dedi ki, düzəldərik, sonra sənə deyərik. Sən də gəldin, çıxdın söhbətin üstünə. Danamayıb. Nə yaxşı, dəmir düzələr. Tək ki, cana dəyməsin. Malı olar. Yaxşı, mən əvvəllə həyətə nərd oynayıram. Halal deyəsə. İndi siz göd düz elədiniz də, hə? Kişiyə demədiniz. Biləndə nə olacaq? Bilməyəcək. Heç kim üçün deməyəcək, o da heç nə bilməyəcək. Sən niyə qızı bəyənmirsən? Söhbət bəyənməkdən getmir. Mən o qızı sevmirəm. Sevmirəm. Sevmə də. O qədə sevməyib ailə quranlar var ki. Elə də xoşbəxtlər ki. Sən də onlardan biri. Elə olmadı. Əksi oldu. Onda necə? İndi ver sualını cavabın. Bəs ato bir şey olsa onda nə inəyək? Yaxşı. Toy biraz gecikdirərək. Bir ki, nişanlı qalarsınız. Öyrəşərsiniz bir-birsə. Hər şey yaxşı olacaq. Nə birinci sənə, nə axırıncı. Sənə də hər şeyin cavabı var. Sən gəlməmişdən sözümüzə baxır deyə bu. Gələn kimi aləmi qatdım bir-birinə. Ayıtdım bunu. Atanı dözməz bu dərdə. Bu dəfə dözməz. Bu kimdir? Bu... Cabirin işini həll edirdi, deyirəm, dostum. Sparsaqdır da. Hə, xoş gəlmişsiniz, qardaş. Xoş gördük, axşamınız xeyir olsun. Salam. Qapıda niyə saxlamışsan qonağımızı? Dəvət elə gəlsin içəri. Narahat olmayın, xanım. Mən gedəcəm. İşlərim var, gəlmişdim. Təhminə xanıma bir-iki kəlmə söz deməliydim, ondan bağlı gəldim. Hə, ya. Narahat olmayın, bizə görə. Söhbət edin. Sağ olun. Nə olub, Spartak? Təminə, səndən bir də soruşuram. Bu sırıqanın mənim bağımda nə iş? Nə demək istəyirsən sən? Yəqin keçən dəfə düşüb də. Az olmuşam, bir yəmə baxın. Təminə, mən çox gözəl bilirəm ki, sən məndən nə isə gizlədirsən. Amma darıxma, araşdırıb tapacam. Sən nə demək istəyirsən, Spartak? Axı, niyə mən səndən nəsə gizlədim? Sırğalı da düşüb də bağda. Yəqin çoxdan düşüb. Elə buna görə gəlmişdin? Yox. Dəminə. Eşidirəm. Dəminə. Mənim səndən çox xoşum gəlir. Nə? Də
Həmrə, xayiş edirəm, mən sözüm ciddi hal. Uzun zamandır bu söz demək istəyirdim, ürəyimdə qalmışdı. Spartak, ah. Təminə, xayiş edirəm. Bu haqda yaxşı-yaxşı fikirləş. Gecən xeyirə. Aliyyə xanım, mən işimi bitirmişəm. Evə getmək istəyirəm. Gedə bilərsin. Sağ olun. Olar sizinlə biraz danışım. Gəl, otur. Düzdür, mənim ixtiyarım yoxdur sizin şəxsi həyatınıza qarışmağa. Amma bayaq təsadüfən işitdim ki, yoldaşınızdan ayrılırsınız. Yəni, demək istəyirəm ki, ailə hər şeydən vacibdir. Çalışın, ailənizi qoruyasınız. Uşaqlarınıza görə, elə özünüzə görə də. Özüm üçün? Hı. Sən əvvəli yaxşı tanımırsan. O başqa adamdır. Özündən başqa heç kəsi sevmir. Mən hər halda sizə görə deyirəm. Çünki ayrılmaq heç vaxt yaxşı nəticə vermir. Sən boşanmısan. Uşağın da var. 23 yaşında qızım var. Böyütmək çatın olub, hə? Çox çatındı. Çox. Nəysə, iş vaxtın qutarıb? Hə, qutarıb. Getdin, can. Sabaha qədər. Yaxşı. Sabaha qədər. Nə dedi? Heç nə. Razılaş da gül kimi oğlandı. Nə danışırsan sən? Səndən xoşu gəlmir. Məncə onu hədinə. Sevda, sən bizim söhbətimizə qulaq asırdın. Hə. Dedim bəlkə Cabirlə bağlı nəsə danışarsınız. Amma sizin dərdiniz heç Cabir dərdi deyilmiş. Mənim sözümə qulaq as, fürsətdir. Bu fürsəti qaçırtma. Ona hə denə. Həm Cabirin işi tezləşsin, həm də ki... Həm də nə? Həm də yazıqsın da, evdə qalmışsan. Da bilmirəm, sənin nəyvə tam ağ salıb. Könlü sevən göyçək olur deyirlər. Evdə qalacaqsan.
alan da olmayacaq səndən. Çıx bayra sevdən. Çıx bayra dedim sənə. Beş, bu da dörd. Qocalır qayan ver. Elə bil ki, dünən Zaurunla Firəngiz məktəbə gedirdilər, bugün artıq nişanlıdırlar. Sən qocalığından qorxursan, yoxsa nişana görə sevinirsən? Dörd. Ölüm haqda olsa, geçirsən biz öləcəyik. İş ondadır ki, adam öləndə istəyir ki, ailəsi yanında olsun. Nə oldu? Heç, əlimdən sürüşdüm. Oyunçu deyilsən də, at görüm. Heç nə. Uduzdun. Oyunda bəxti gətirməyənin, sevgidə bəxti gətirir. Yaxşı, mən gedim. Yaxşı, mən də səni ötürüm. Gəl. Öyrən də biraz, öyrən. Bundan sonra nə öyrənmər? Sözüdür. Hər şey o qıza görədir. Mən necə başa düşüm ki, doğrudan sevirəm, yoxsa yox? Nə bilim, əyəm? Sən sevəndə nə fikirləşirdin? Kim sevəndə nə fikirləşir, əyəm? Ancaq onu fikirləşirsən, onu fikirləşirsən. Başqa şey fikirləşməyə bax, burada yer olmur. Amma əsas o da. Əsas o da ki, bir şey ürəkdən istə. Ürəkdən istəsən, hər şey olacaq. Mübarizə aparmağa çalış. Sonra Uçsan da, uçsan da əsas ol ki, rahat olacaqsan, axı cəhd eləyəcəksən. Sağ ol. Eşitirəm. Şükür, sən mənə cavab verdin. Sabah vaxt elə görüşə işim var səndən. Sən söhbətdən qaçmayın. Onları sabah danışarıq. Yaxşı. Harada? Deyəcəm. Ana, nə olub qızım? Zahara görə çox narahatam. Nə oldu yenə? Bilmirəm, nəsə qəribədir. Elə bil, hər dəfə güclə gəlir görüşə. Nə deyim ya, qızım? Ana, bəs mən nə eləyim?
Hər ailədə söz-söhbət olur. Əl ayağa düşmə. Dəyinməz. Bilmirəm. Bəlkə də düz deyirsən. Atana görə bütün cavanlığımı verdim. Axırı nə oldu? Boşanmaq istəyir. Elə bilir, xoşbəxt olacaq. Get, boşan. Görüm, nə günə qalacaqsan. Alo. Əli. Günlar. Hə, günlar, salam, necəsən? Nə yaxşı səndən? Yox, xoşdur, xoşdur, buyur. Hə, buradayım, gəl. Hə, içərdəyim, buyur. Oldu, da. Buyur. Buyur. Vay, vay, vay. Gör kimlər gəlmiş. Necəsən? Xoş gəlmişsən. Yaxşı, çox sağ ol. Necəsən? Buyur, əyləş. Türklər demiş, səni hangi rüzgar atdı buraya? Olram. Eyv yox. Sən də universitetdə də bitirmişəm. Çox yerə CV vermişəm. Evdə oturmaqdan bezmişəm. Açıqda görünmək istəyirsən. Mənə şey iş olar burada. İş? Bəlkə sənin ixtisasına uyğun bir iş olsun. Yox. Burada olsa lap yaxşı olardı. Həmə bilmədiyim şey səndən öyrənərəm. Yaxşı, Gülnar, onda sənin üçün yaxşı bir iş həll edərik, Naruto-nun. Nə vaxt başlaya bilərəm? Naruto-nun. Yaxşı, başladım, narahat edədim. Yox, sudan, nə bilməsin? Yox, çox sağ olun. Elə qoy, deyəm onu, gözləmə, sənə ötürüm. Qoşdu bizə. Gəl, buyur. Murad anı, su çək. Yuxarıdadır, yatır. Əşə, bu acacın uşağı nə qədər yatır qalları? Bir at ola. Bəstirdin zahır maşını vurub. Maşına baxdım, əziyi yoxdur. Zivər. Gəlin, mən düzüm deyim də. Ana yalan danışım. Zaur nişanı qaytarmaq istəyir. Nə danışır, bu Zaur? Sən də həmişək kimi tərs səni, zarafat edin də. Başın xarab olub səni. İndi bilirsən, başı xarabdır. Sənin oğlun başı çoxdan xarab olub. Hələ utanmaz-utanmaz oturub burada mənim yanımda ağızdan gələni danışır. Dəli olmuşsan? Neyini? Atalar deyib ki, yalan ömrə 40 gün olur. Mən də sizi 41-ci gün hazırlayırdım. Atalar sözünü əzbərincə, bircə dəfə atalın sözünə qulaq asaydım.
Zaur. Nişanın olup tarıp, sen hiç toyunla maraqlanmışsan. Niye? Niye ne meliyorum ki? Hiç maraqlanmışsan ki toy hansı restoranda olacak, ne vaxt olacak. Gelirim baba, gel. Nasıl olup? Bax, Azar. Birden öyle şey olur, benim haberim olmaz. Ata, ben gedim, biraz işim var. Sonra danışarım. Yaxşı, get. Necəsən, Zaur? Yaxşısan? Yaxşı ol həmişə. Sağ ol. Sağ ol, Zaur. Nə işin var o maşında? İş üçün getmişdim. O da dedi ki, evə gəlirəm, səni də düşürdüm. Qələt elədi, dedi. Səni bir də maşında görməyəm. Zər, mən nə inirəm ki? Zivər xala da gördü də bayaq. Ayıb bəyəm nəsə eləmişəm mən. Sənə dedim ki, bir də maşında səni görməyəm. Eşitdin məni? Yox, eşitdin məni? Eşitdim. Sadəq, nə deyim mi? Sən bilirsən ki, anam sənə görə narahatdır. Ona görə belə elədi. Mənə görə narahatdır. Yaxşı da. Hamımız da yaxşı bilir ki, Zivər xalayı şahmayan çox istəməyib. Həmişə nə edirəmsə ağzımdan vurur. Bax, sən mənim yerim olsan, nəyini yerdin? Elə demək istəmirdim, Məsadi. Bilirim, bilirim. Əsas odur ki, sən ailəmizdənsən. Bax, mənim sənə, Zaurunun, əminə heç bir problemim yoxdur. Amma Zivər xala... Bax, bayaq mən nəyini edmək ki, mənim üstümə düşdü o. Nəm, hərdən olur da... Sən üçün düz olan başqası üçün səhvdir. Əgər sən hələ də anamı tanımamışsansa, deməli, böyüməmişsən. Böyümüşəm. Universitetdə bitirmişəm, əmə? Nə danışsan? O, səni qoca. Pis. Yaxşı, zərəbə deyirəm. Təhminə, Təhminə, sənlə vacib işim var bugün. Səni mütləq görməliyəm. Nə olur ki? Axı, biz səninlə hər şeyi danışdıq.
təminəm. Nə olursa olsun, bugün mütləq görüşək. Yaxşı? Ünvanı indi göndərirəm sənə. İnci məzavur. Mən gələ bilmərəm. Mən yenə də səni gözləyəcəm. Gəlməyəcəm deyirəm. Bağışla. Alo, sən yoxsan? Mən gəlmişəm, qapı bağlıdır. Hə. Sabah xeyir. Nə olub yenə səbsən? Elə bildim, gəlməyəcəksən. Nə yaxşı yadına düşdüm. Rəngiz. Gör, nə deyirəm. Heçin demə. Sən axır vaxtda çox dəyişmişsən. Sən mənə fikirləşmirsən. Saymırsan məni. O qədər yığıram. Niyə cavab vermirsən? Elə mən yazıram. Mən yazmasam, heç vaxt yazmazsın. Deyirəm sənlə. Zaur, sən nənəm. Bayaqdan qulaq asmırsan mənə. Bağışla. Fikrin hardadır? Mən. Amma biz ayrılmalıyıq. Mən sənə xətrimə də... Amma biz bir yerdə ola bilmərik. Biz bir yerdə olsaq... Bədbəxt olarıq. Çünki başqa dillərdə danışırıq. Ən yaxşısı indi ayrılmaqdır. Mən getsəm yaxşıdır. Gəlmədin mi? Nəsə lazım idi sənə? Sən nəyinəmək istəyirsən? Nə olub ki?
boşanmaq məsələsi haradan çıxdı ki? Sən də eşitdin? Hə, eşitmişəm. Təsadüfən. Əslində, bunun mənə heç bir dəxli yoxdur. Amma məncə sən səhv eləyirsən. Sən heç nə bilmirsən. Deməli, heç nə bilmirəm, hə? Düzünü de. Bütün bunları mənə görə eləyirsən. Əgər mənə görə eləyirsənsə, eləmə bunu. Mən artıq neçə ildir ki, boşanmaq istəyirəm. Belədir. Ənvər müəllim, ailə oyuncaq deyil. Bunu sən özün məndən yaxşı bilirsən. Məncə sən biraz da fikirlərsən, heç də pis olmaz. Mədinə xanım, mən həyatda o qədər səhv eləmişəm. İndi də onun cəzasını çəkirəm. Amma özümə söz vermişəm, bundan sonra istəmədiyim şeyə özümü məcbur eləməyəcəm. Özün bilərsən, nə istəyirsən elə. Gəlməyəcəksən. Gəlməyəcəkdim. Ama gəldin. Demək ki, bizə inan. Mən sənə demişdim axı. Demişdim ki, hamıya qarşı çıxacam. Sevgimizə görə mübarizə aparacaq.